Eydi Mövlud-i Nəbidən gözümüz tapdı ziya. Qılın ey ümməti mərhumə bu gün vəcd-i səfa. Əşrəqət min fələqun bəhçəti şəmsun və biha. Mələl aləmə nuran və sürurən və biha. Aləmə sadir olub mərhəməti xaliq-i kül. Aşkar oldu bu gün batini Qur'an-ı müdül. Düşdü afağa səfa, oldu cahan gülşəni gül. Mülk-ü dünyaya qədəm bastı o haldi-i sübül. Çıxdı bir gün ki ziyasında tamami-i rüsül. Oldu məhvəylə ki xurşid-i şüa-ində şüa. Bugünün mərhəmətindən açılıb bab-ı nəim. Bugünün hörmətinə bağlanıb əvvab-ı cəhim. Bugünün məsədətindən saçılıb dəhrə nəsim. Bəzənib dürrini bu vətlə bugün beyt-ü hərim, oldu bazarı cahan rövnəqi bir dürriyyətim, ki deyil iki cahan hasili yol dürrə bəha. Çöhrəyi hur işıqlandı cəmalinə görə, tağ-ı kəsra yıxılıb tağ-ı hilalinə görə, qızarıb rəngi şəfəq arız-ı alinə görə, bəzənib cənnət-i firdaus vüsalinə görə, hikməti rütbəyi meyrac-ı kəmalinə görə, hükəma firqeydun fəlsəfi cəmi-i süfəha. Sabira, tök fərəhindən üzvə əşki tərin, sınsa bazarın olur əşki və nisbət güherin, asitani şəhi bədhaya fəda eylə sərin, Sidq ilə tut ətəyin həzrəti xeyrül bəşərin, ey Füzuli rəhi şərini tutul rahibərin, bu təriq ilə zəlalət.